Fuat Abdurrahmanov 1915. il may ayının 11-də Nuxada, indiki Şəki şəhərində anadan olmuşdur. Azərbaycan Dövlət Rəssamlıq Texnikumunda və Repin adına Leningrad Boyakarlıq, Heykəltaraşlıq və Memarlıq İnstitutunda təhsil almışdır. 1942-1948-ci illərdə Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbində dərs demişdir. O, həm də mahir portret ustası kimi tanınmışdır. Səttar Bəhlulzadə, Həzi Aslanov, Bəsti Bağırova, Səmət Vurğun, Kubalı Xeysis və başqalarının portretləri obrazların fərdi xüsusiyyəti, xarakterlərin dolğun həlli ilə səciyyələnir. Fuad Abdurrahmanovun yaradıcılığında monumental heykəltaraşlıq mühüm yer tutmuşdur. Nizaminin Gəncədə və Bakıdakı abidələri, Bakıda Səmət Vurğunun abidəsi və s. əsərləri Azərbaycan monumental heykəltaraşlığının ən yaxşı nümunələrindəndir. 1950-1960-cı illərdə yaratdığı Çoban, Azərbaycanlı Qadın, Azadlıq, Azad Qadın və s. əsərlərində milli xüsusiyyətlərlə çox zəngindir. Geniş yaradıcılıq diapazonuna malik olan Fuad Abdurrahmanov elm və mədəniyyət xadimlərinin, həmçinin müharibə və əmək qəhrəmanlarının surətlərini canlandıran heykəl qalereyası yaratmışdır. Fuad Abdurrahmanov 4 dəfə ailə qurmuş. Yazılarında ailə, qadın sarıdan bəxti gətirmədiyini etiraf edən bu sənətkar əsərlərini ən ideal ailəsi hesab edib. Başqaları isə hesab edirlərmiş ki, Azad Qadın heykəli Fuad Abdurrahmanovun arzuladığı, lakin heç vaxt qovuşa bilmədiyi xəyali ailə qadın obrazıdır. Böyük şairimiz Məmməd Araz isə belə hesab edirdi. Nəfəs dərib külüngünü çaldı yerə, Səda kimi daşdan daşa keçib getdi. Fuad həyat gətirmişdi heykəllərə. Fuad heykəl həyatına köçüb getdi. Fuad Abdurrahmanov 1971-ci ildə 56 yaşında köçüb getdi.